İndi isə daha ətraflı Bratislavada Prezident İlham Əliyevin Slovakiya Milli Şurasının sədri Richard Raši ilə təkbətək və geniş tərkibdə görüşlər olub. Slovakiya Milli Şurasının sədri Richard Raši Prezident İlham Əliyevi qarşıladı. Azərbaycan Prezidenti xatirə kitabını imzaladı. Əvvəlcə Prezident İlham Əliyevin Slovakiya Milli Şurasının sədri Richard Raši ilə təkbətək görüş oldu. Sonra nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüş oldu. Slovakiya Milli Şurasının sədri dövlətimizin başçısını Azərbaycanla Ermənistan arasında sülh gündəliyinin irəli aparılması və tarixi normallaşdırma sənədi ilə əlaqədar təbrik etdi. İki ölkənin parlamentləri arasında mövcud əlaqələrdən məmnunluğunu bildirən Richard Raši Azərbaycana Qarabağa səfərini xatırladı. İşğaldan azad edilən Ağdamın Baş-Qərvənd kəndinin yenidən qurulmasında Slovakiya şirkətlərinin iştirakını ölkələrimiz arasında dostluğun nümunəsi kimi qiymətləndirdi. Prezident İlham Əliyev də öz növbəsində Azərbaycanla Slovakiya arasında keçən il strateji tərəfdaşlıq sənədinin imzalandığını və əlaqələrimizin bu zəmində inkişafını vurğuladı. Görüşdə Azərbaycanla Slovakiya arasında parlament diplomatiyasının əhəmiyyətinə toxunuldu. Beynəlxalq parlamentlər arası təsisatlar çərçivəsində ölkələrimizin parlament təsisatları xətti ilə əməkdaşlıq məsələləri nəzərdən keçirildi. Söhbət zamanı enerji, müdafiə sənayesi, humanitar, idman, birbaşa aviareyslər, turizm və digər sahələrdə əməkdaşlıq üçün böyük imkanların olduğu qeyd edildi.